Sabahınız xeyir olsun dostlar. Tele Səhərin mətbəxi yenə də öz işindədir. Gördüyünüz kimi mətbəximizdəyik. Bugün kimi mətbəxindəyik. Az sonra görəcəksiniz. Sabahınız xeyir olsun Mansur bəy. Sabahınız xeyir olsun. Mən də sizləri salamlayıram. Çox xoş gəlmişsiniz bizə. Təşəkkürlər. Çox sağ olun və görək professional aşbazımız Mansur bəy bu günləri Səhər tamaşaçıları üçün hansı yeməyi hazırlayacaq? Görünüşü ilə fərqli olan, dadı ilə mükəmməl sayılan olan, hal-hazırda mövsümü olan boranı və balqabaq plovu hazırlayacaq. Bir ədəd balqabaq içi oyulmuş, təmizlənmiş şəkildə süzülüb hazır olmuş, yəni dəmə qoyulmamış düyü, kərə yağı və onun aşqarası lazımdır ki, aşqara da istədiyimiz formada necə istəyirsə, zövqə uyğun olaraq hərəmiz bir formada hazırlaya bilərik. 1 saat, 1 saat 20 dəqiqə ərzində sobamızda dəm alacaq. Görə təbii ki, bu boranı plovunu Mansur bəy necə hazırlayır? Başlayaq mı? Başlayaq. Balqabaq götürülür, xörək qaşığı ilə qaşıyırıq, çıxardıq. Biraz çıxardandan sonra duz əlavə olunur, yekə qaya duzu əlavə olunur və yaxşıca ovuruq əlimizdən içərisində. Ki yumuşasın, bəli, ki yumuşasın, rahat çıxarsın. Daha, əgər istəyiriksə ki, düyü uzansın, dəndən çıxsın. Düyü 3-4 saat əvvəldən ilıq suda, duzlu suda 3 dəfə yuyulandan sonra düyü isladılmalıdır. Düyü nə qədər çox dəm alsa, o qədər gözəl bir görünüşü və dadı olur. Hazır etdiyimiz içiliyi, baxın, görün nə gözəldir. Kərə yağına bişirilmiş, susuz, tam susuz olmalıdır, qovrulmalıdır yağında. Zövqə uyğun olaraq istəyən sar kök əlavə edə bilər, zəfəran da əlavə edə bilər. Biz bugün sar kök əlavə edəcəyik. Bu nə pilavdır? Yağ getir. Kərə yağdı və bunu da bildirin ki, bu nehrə yağdı, kənd yağdı. Sobamızın listini yerləşdirib, içərisinə 1 stəkan su əlavə edirik ki, həm balqabaq bişsin, həm düyümüz yaxşı alınsın. Bizim bu yeməyimizin ətrinə gələn bir balaca qonağımız da var. Mükəmməl dadı var, əla, çox gözəl. Təşəkkürlər Mansur bəy, əllərinizə sağlıq. Bir daha xoş gəlmişsiniz, şad oldum, həmişə siz gəlin. Çox sağ olun, təşəkkürlər. Biz sizinlə sağollaşırıq, təbii ki, növbəti rubrikamızda görüşərik. Sabahınız xeyirli olsun.